gözəldir, mütləq oxumalısan. Amma bu oxumaqdan məqsəd nədir? Adam olmaq, yoxsa dünyaya sahib olmaq? Kimdən soruşsan deyəcək adam olmaq. Mən adam olmaqdırsan, niyə görə bunu namazın vaxtında düzmürsən? Niyə bu cür təlaşlanmırsan bu dindən uzaqlaşanda? Məktəbdən uzaqlaşanda niyə təlaşlanırsan? Nə olur? Təlaşlanmalısan ha. Amma ondan da ağır oldu ki, dindən uzaqlaşır. Əgər bir insan dindən uzaqlaşsa, getsə təhsil alsa, savadlı bir din düşməni olacaq, bir Allah düşməni olacaq. Və sonra başlayacaq İmam Hüseyn məktəbi ilə qarışmağa. Niyə evin içində bir Allah düşməni, Əhl-i Beyt düşməni yetişdirirsən? Olmazdı ki, ikisini də paralel aparasan. İmamın vəzifəsi ancaq imamın boynuna atar.